Sen de hallediyorsun. Nasıl? İki defa olmuş ama bu burada. Nasıl? İki defa olmuş ama bu burada. Ne de hallediyorsun? Kanalımıza müraciət edən Axsu rayon sakini Rəşad Cahangirov bildirir ki, yaşadığı ev zəlzələdən sonra yararsız hala düşüb. O, bu barədə Fövqəladə Hallar Nazirliyinə və Axsu rayon icra hakimiyyətinə məlumat versə də məsələyə baxılmayıb. 10 aydır heç bir irəliləyişin olmadığını görən zərər çəkmiş, özünü yandıracağını bildirib. Bundan sonra onun evinə baxış keçirilib və təmir olunacağı deyilib. Zərər çəkmiş, qəzalı vəziyyətdə olan evi yenidən tikməyi təklif etdiyidə isə icra nümayəndələri nə bilirsən et deyib oranı tərk ediblər. Bu ilin başlığında fevral ayının 5-də zəlzələ oldu. O zəlzələ nəticəsində mənim evim yararsız hala düşdü. Bununla bağlı mən bir neçə dəfə Fövqəladə Hallar Nazirliyinə məktub yazdım və Axsu rayon icra hakimiyyətində oldum. Sadəcə olaraq oradan bir-iki dənə dəvətnamə gəldi, başqa heç bir nə. Bu 10 gün ərzində, bu yaxın 10 gün ərzində. Ucaq dedim ki, özümü yandıracam. Evim bərbat vəziyyətdədir, yaşanması vəziyyətdədir. Bunlar başladı şey eləməyə. Gəldilər, dedilər ki, bəs təmir edirik. Dedim ki, bəlkə bunun təmiri yox. Bərpa eləyəsiniz, qəzalı yazasınız, bəs tikəsiniz bunu. Heç bir məhəl qoymadılar, biraz sement gətirmişlər. Onu da götürdülər, çıxdılar, getdilər. Dedilər, get nə bilirsən elə. Hələ bundan qabaq ki, icra hakimiyyəm ki, müavində, mənə deyir ki, get nə bilirsən elə. Hələ təhdid elədi mənə. Başqa çıxış yolumuz yoxdur, heç arada işləmirəm. Yoldaşım xəstə, anam xəstə. Yoldaşının və anasının xəstə olduğunu bildirən zərər çəkmiş, son çarə olaraq Fövqəladə Hallar Nazirliyinin önündə özünü yandırmağa cəhd edib. Lakin Nazirliyin əməkdaşları tərəfindən onun bu cəhdinin qarşısı alınaraq məsələnin həll olunacağı bildirilib. Heç arda işləmirəm, evim uçub gedir, zəlzələdən, zəlzələdən taktik, fevral ayın 5-də, neçə dubranı bulasın, zəlzələdən, qazirin, deyil burası. Necə həll edirsin, nəsə, iki dəfə olmuşam axı burada, nəsə, iki dəfə olmuşam axı burada, necə həll edirsin? Ay, qəbul olmaqa, nə olmuşam iki dəfə burada, olmuşam axı iki dəfə burada. Həll Mən evim uçub gedir, dövlət pul ayırıb. Axırıncı dəfə nə qədər pul ayırılıb. Gəlib baxmırlar mənim evimə. Zəlzələdən qəzalı vəziyyətə düşüb. Gəlib baxmırlar. Gəlib bax. Fövqəladə hansı bölməsi gəlib baxmır? Bilmirəm axı hansı bölməsi. Bir dənəsi gəlib baxıb, onlar da deyir ki, şeydir, təmir edəcək, nə edəcək? Qışdır, qalmağa yerim yoxdur. Evimi qızdıra bilmirəm.